Salam değerli dostlarımız, bir daha her birinizi salamlayıram. Şehid Analarına Yardım Fondu kanalı Ağcabədidə her iki şehid kardeşimizin evinin ziyaretini elədi. İndi isə səfərimiz inşallah Gəncə şəhərinə şehid Vahid Qurbanov kardeşimizin ailəsinin evini ziyaret edəcəyik. Ondan sonraki səfərimiz isə Allah'ın izniyle Allah koysa Samuq şəhərinə olacaq. Samuq şəhərindən Allah'ın izniyle. Deməli, Zaur kardeşimizin yanında inşallah canlı yayınımız olacaq. Çəkilişimizi sona qədər izləməyi unutmayın, dəyərli dostlarımız. Bəli, dəyərli izləyicilərimiz, dəyərli dostlarımız, gəldik, çatdıq Gəncə şəhərində, Abbas səhətdə şəhid Vahid Qurbanov qardaşımızın evinə. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun inşallah. Allah yaxınlarına, ailələrinə səbir versin. Bax, bu gördüyünüz evimiz də Gəncə şəhərində şəhid analarına yardım fondunun köməyi ilə Şəhid Analarına Yardım Fondu kanalının belə deyim tərkibində tikilibdir. Bax, burada evimizin qabağında görürsünüz bulağımız var. Allah şəhidlərimizə rəhmət eləsin. Həmçinin bax burada bulağımızda da Şəhid Rüfət qardaşımızın, Şəhid Vahid qardaşımızın adına Şəhidlər bulağı adlı bir ehsan bulağımız inşa olunubdur evin qabağında. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun inşallah. Allah yaxınlarına, ailələrinə səbir versin, dözüm versin. Bəli, gəlmişik indi bu gündə üçüncü bir şəhid ailəsinin evinin ziyarətinə. Şəhid Vahid Qurbanov qardaşımızın anası Nurlan Anagilin həyətinə gəlmişik, evinə gəlmişik. Kanalımızın dəstəyi ilə, xalqımızın birliyi ilə tikilən bax bu evimizə. İndi qapını da döyək. Allah özü kömək olsun hamıya. Allah
səbəbkarlarımızın canını sağ eləsin, dəstək duranların Allah köməyində dursun. Hamısına minnətdarıq, hamısına təşəkkür edirik ki, bax bu gözəl evin tikilməyində hamı dəstək olubdur, kömək olubdur. Allah hamısından razı olsun. Qapını döydük, yəqin eşitmədilər. Salamıyoruz. Nətəsin, nə var nə yox? Bəli, dəyərli izləyicilərimiz, dəyərli dostlarımız. Bax, bu evimizdə Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən Gəncə şəhərində tikilibdir. Xalqımızın birliyinə, xalqımızın dəstəyinə. Allah kömək duran hər bir kəsə kömək olsun inşallah. Allah canlarını sağ eləsin. Hər kəsə təşəkkür edirik. Hər kəsə minnətdarlığımızı bildiririk. Bax, bu cür gözəl. Qəşək, gözə çarpan, müasir evlərimiz yalnız Şəhid Analarına Yardım Fondu kanalı tərəfindən tikilir. Bax, bu evimizdə Gəncə şəhərində Şəhid Vahid Qurbanov qardaşımızın ailəsi üçün tikilibdir. Ən başda hər evlərdə olduğu kimi bu evimizdə də şəhid otağımız yerləşir. Bax, bu otağımız da Şəhid Vahid Qurbanov qardaşımızın adına hazırlanmış otaqdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun. Bax, burada da şəhidlərimizin adına izləyicilərimiz canlı yayımda demişdilər ki, üstündə şəkil olan yolkalar olar. Nəsə, axırda gəldik ki, ən yaxşısı şəhidlərimizin ruhuna belə deyim, ehsan verilməkdir və ehsan da veriləcək inşallah Allah qoysa. Allah kömək duranların hamısının canı sağ eləsin. Allah hamıdan razı olsun, Allah cəm şəhidlərimizə rəhmət eləsin inşallah. Bax, bu evimizdə də elə şəhid qardaşlarımızın hər şəhid otağında olduğu kimi, bax, bu evimizdə də şəhid qardaşlarımızın şəkilləri var. Bax, Şəhid Vahid qardaşımızdan yanaşı az öncə izləmiş olduğunuz Sevinc ananın övladı Şəhid Vüsal qardaşımızın şəkili var. Həmçinin digər, bax, görürsünüz, burada şəhid qardaşlarımızın şəkilləri var. Bax, elə bu da gördüyünüz kimi Şəhid Elmir qardaşımızdır. Biraz bundan qabaq ikinci izlədiyiniz videoda ziyarətində olduğumuz şəhid ailəsidir. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun inşallah. Balaca Mehdi balamızın adını daşıyan, Mehdi balamız adını daşıdığı Şəhid Mehdi qardaşımızın rəsmi də bax bu otağımızda yer alıbdır. Sonra növbəti divarlarda görürsünüz. Şəhid Rüfət qardaşımızın rəsimləri. Bax, bu otağımızda da, şəhid otağında əks olunubdur. Allah bütün cəm şəhidlərimizə rəhmət eləsin inşallah. Bax, gördüyünüz, bax, bu Rüfət qardaşımızdır. Şəhid Rüfət Nəbizadə. Allah rəhmət eləsin, hər birinin məkanı cənnətdir. Allah ailələrinə səbir versin inşallah. Allah ailələrinə dözüm versin. Bax, burada da gördüyünüz belə bir sertifikat var. Həmçinin şəhid Xudayar qardaşımızın rəsmi, bax, bu otağımızda yer tapıbdır, yer alıbdır. Şəhid Arəstə bacımızdır, Şəhid Nurhan qardaşımızdır. Allah köməkləri olsun. Bax, bu evin də tikilməyində dəstək duran hər kəsə təşəkkürümüzü bildiririk. Allah canlarını sağ eləsin inşallah. Allah köməklərində dursun. Allah kim ki nə dəstək olub, nə kömək olub, hər birinin Allah canını sağ eləsin. Hamısına minnətdarıq. Allah Kəmal əminin, Vidad əminin, Dadaş qardaşımızın, Namiq ustanın, Çingiz əminin, Pənah qardaşın hər birinin Allah hamısının canını sağ eləsin. Dəstək olan xalqımızı Allah var eləsin. Allah xalqımızı, millətimizi qorusun inşallah. Biz də elə borcumuzdur ki, bu təzə ilin girişində bu ailələri tək qoymayaq, bu ailələrin yanında olaq. Elə həmçinin, bax, bugünkü bu ziyarət etdiyimiz üçüncü şəhid evidir. Dayanmadan çəkilişlərimiz gəlir. Hər kəs maraqla izləyir, hamı maraqla baxır. Allah hamınızı var eləsin. Dəstək olun, hamını dəstək olmağa çağırıram. Videomuza like verək, videomuzu önə çıxartmaq lazımdır. Hər bir kəs öz köməyini, öz dəstəyini göstərsin inşallah. Yaxşı olacaq, kanalımızın yeni uğurları, yeni fəaliyyətləri hamısını görmüş olasınız, dəyərli dostlarımız, dəyərli izləyicilərimiz. Çəkilişimiz davam edir indi inşallah birazdan.
Şəhidimizin anası Nurlan anadır, şəhidimizin nənəsi Cəmilə nənəni inşallah birazdan danışdıracağıq. Onların da danışığını, onların da dediyi sözleri herkes görəcək. Onlar da şəhid analarına yardım fondu kanalında bu günləri danışacaqlar. Allah hər bir şəhidlərimizin məqamını uca eləyibdi. Ailələrinə də Allahdan biz sadəcə səbir, dözüm diləyirik. Bax elə bu evimizin də gördüyünüz bu gözəl şəhid otağıdır. Allah özü kömək dursun. Allah dəstək duranların hamısının canını sağ eləsin. Hamısına təşəkkür edirik. Hamısına minnətdarıq. Bel olmaq lazımdır, bir olmaq lazımdır. İnşallah bax elə Göyçaydakı evimizi də tez bir vaxtda, yaxın bir müddət ərzində tikib təhvil verəcəyik Allahın izni ilə. Hamınız bax bu gündəlik açılan canlılarımıza da qoşulun. Hər gün 21:00-da Bakı vaxtı ilə canlı yayın olur. Bu akşam da inşallah canlımız olacaq, hamını canlı yayını izləməyə dəvət edirik. Dəyərli dostlarımız, bax bu da növbəti bir otağımızdır. Gəncə şəhərindəki tikilən evimizin növbəti bir otağını hazırda izləyirsiniz. Bax bu da Şəhid Analarına Yardım Fondu kanalının cürbəcür seçilən gözəl otaqlarının vurulduğu aboylardır, otaqlardır. Allah kömək olsun, Allah Çingiz əmimizin də acil şəfalarını versin. İnşallah tez bir vaxtda Çingiz əmini də sağalmış görək, sağlamlığında görək. Bax belə gözəl görürsünüz dəyərli dostlarımız. Şəhid Analarına Yardım Fondu kanalının gözəlliyi, Şəhid Analarına Yardım Fondu kanalının gördüyü əl işi. Dəyərli dostlar, bax bu da şəhid evimizdir. Şəhidimizin anası da, nənəsi də buradadır. Nə təsdiqləndən, nə var, nə yox? Sağ ol, qadam, xoş gəlibsiniz. Sağ ol, Allah köməyin olsun. Bayramınızı təbrik edirəm hər birimizin. Bütün Pənaq qardaş, Moskva olan qardaşlar, Azərbaycanda olan qardaşlar, bunun hamısının canına can sağlığı versin, köməyimizdə bütün Allah. Bütün hamımı bayramı təbrik edirəm. Bu təzildə hamımıza uzun ömür can sağlığı arzuluyorum. Allahdan arzum budur ki, həmişə başımızdan bir tükəsi olmasın. Çox sağ olun. Allah köməyin olsun. Can sağlığı versin. Bol-bol uzu, bərəkət versin hər birinizə. Qazancınız da bol olsun. Qurban olun. Allah köməyin olsun. Balaca əli bala nə var? Yaxşıdır mı? Yaxşıdır. Sağ ol. Duasını yaxşı olsun. Təşəkkür. Öz ailəmizin adından da deyirəm. Öz balamın adından da deyirəm. Qızlarımın adından da deyirəm. Sevdanın adından deyirəm. Yoldaşımın adından deyirəm. Nurlan hamımızın adımıza deyirəm. Bayramımızı hamımızı təbrik edirəm. Sağ ol. Allah köməyin olsun. İzləyicilərimizi də təbrik edirəm. Allah Çingiz qardaşın da qarşını açıq eləsin. Amin Allah. Çingiz əmi də biraz görək. Nasıl oldu? Ailəsinin içində bayramını keçirsin. İnşallah. Sağ ol. Allah köməyin olsun. Yana qarbalarımda cibit olursun. Allah qazanızını artıq eləsin. Başından töksün Allah. Allah köməyiniz olsun. Allah razı olsun. Havalar da yaman soyuyor. Yaman soyuyor havalar. Burada hava soyuyor. Dağa təyi yerdir. Nədir? İnşallah qutararsınız. Sağ salama təhvil verirsiniz. Sağ ol. Görəkdənə görək. Su bağımızı qutaraq. Ustalarımız da yaxşı işləyirlər. Sağ olsunlar. Hər axşam izləyirik, baxıraq, görürük. Allah yaxşı olur. Allah qollarına qüvvət versin. Qüvvət versin. Canlarına da can sağlığı versin. Amin. Allah köməyin olsun. Oradan eski eləməsin. Anneciğim. Atanla anana səni başa göndərsin. Çox sağ ol. Sən izləyətim. Çox Allah köməyin olsun. Elə günləri evləri bir-bir gəzirdik şəhid ailələrinin. Elə dedik bugün ki, burada elə bir çəkilişdə sən də düşəsən. Çoxdan izləyicilər bir səni görmür. Mən yanına gəlmişdim. Hə. Yaxşı oldu sizə görürüm. Sağ olun. Allah köməyiniz olsun. Allah razı olsun sizdən də. Hə, Nurlan nənə. Bu sən də bir izləyicilərimizə nə sözün varsa denən elə düz deyin. Allah nə çox xoş gəlibsən bizim evimizə. Allah var biləsin səni. İzləyicilərimizin də mən bugünkü günü həmrəhlik günü münasibəti ilə təbrik edirəm. Allah hər birinə bol-bol ruzi versin. Sağ can versin. Ən birinci, əsas ən insana olan sağ can lazımdır. Əsas onlara sağ can, sonra ruzi, bərəkət. Allah onların ailəsinin üstündən əksik eləməsin. Pənah balanda Yaşar qardaşdır, Yusif Abid qardaşdır. Bütün izləyicilərimizin hamısının Allah evlərinə ruzi bərəkət qismət eləsin. Heç kimin evinə pis gün qismət eləməsin. İnşallah. Amin Allah. Ruhu şad olsun şəhid balalarımızın. Allah qazi balalarımıza da kömək olsun. Yusif balamızdır, Aysel balamızdır, Əmrah balamızdır. Allah yaxşı günlər qismət eləsin. 2023-cü ildə
İnşallah 2023-cü il düşərli olar. Ramilə bacımızda da düşərli olsun. Amin. Ləman xanım da inşallah Ramilə bacımızın bizə şad xəbərini versin. Allah sağır qardaşı da yaxşı günlər qismət eləsin. Amin. Allah hamısından canını sağ eləsin. Çox gözəl iştirak edirlər. Hər dəstək olurlar şəhid ailələrimizə. Allah var eləsin hər birini. Çox sağ olsunlar ki, bir şəhid ailələrini bugünkü gündə yad edirlər. Bizi tək qalmağa qoymurlar. Allah köməkləri olsun, canları sağ olsun. Şükür şəhidimizin evində də inşallah indi havalar soyuq olmağına baxmayaraq işlərimiz dayanıbdır. İnşallah havalar yaxşı olar. Ustalarımız da gəlib, hər kəs öz bir işinə davam edər. Şəhidimizin evi yekunlaşır. Şəhidimizin də ailəsi onun içində yerləşir. Bununla da şəhidimizin ruhu şad olar ki, mənim ailəmin arxasında igid mərd oğlanlar dayanır. Allah oğlanların canına can sağlığı versin, ruzu bərəkət versin, sağ olsunlar ki, biz şəhid ailələrinə belə dəstək olurlar. Hamısına böyük təşəkkürümü bildirirəm. Sən də sağ ol, Nəcim. Sənin ata ananı Allah gözdə olsun, versin. Sağ olun. Bir daha bayramınız mübarək olsun. Allah köməyiniz olsun. Seyyid Əhməd qardaşından bayramı təbrik edirik. Allah razı olsun. Seyyid Əhməd baban da biraz baş qarışıqdır. Gələr inşallah görək. O da deyirdi ki, gəzəcəm, gedib bu şəhid ailələrini dedi, bir gün vaxt eləyim, gedib mən də dedi. Bir günlər ziyarət edəcəm. Fayana bacı, Kəmala bacı, Zeynəb bacı, mənim əziz dəhli bacılarım, hamımızı bayramımıza təbrik edirəm. Hamımızı doya doya qucaqlayıb öpürəm, sağ olun. Evet, canlıya girəndə də sən soruşurlar hamısı. Cəndən önə gəldi. Hər birini çox sevirəm. Orada da bir də dəyişik sallar. Cah deyirlər Talih qardaşdır, cah deyirlər Cəmlənin. Yox, mən tez-tez yaza bilmirəm. Kim profilə yazır da ona görə. Gözüm zəif görür deyə tez-tez yazamıram. Ona görə kim nə yazır görə bilmirəm. Mən yazıb qutarana kimi hamısı keçib gedir. Salam verənləri də bilmirəm ki, kim salam. O kişi bir yerdə hamıya salam verirəm ki, hamınızı salam verirəm qurban olun. Canınız sağ olsun. Hər biriniz. Tüm şəhərdən olanın hamısını bağırma basıram. Allah hamımızın, balanızın yeri cənnət məkan olsun. Ruhları şad olsun. Ruhları şad olsun ki, sizin kimi anaları belə olanlar tək qoymurlar. Hamımızın bayramımızı təbrik edirik. Bugünkü bayramımızı yaşadanlar da şəhidlərimizdir, qazilərimizdir. Allah onların ruhunu şad eləsin. Onlar biz rahat yaşayaq deyə, dinç yaşayaq deyə, evimizdə sakit, rahat yaşayaq, oturaq, duruq deyə. Ondan ötürü canlarına keçdilər. Ruhu şad olsun şəhidlərimizin. Bu günümüzü də şəhidlərə borçluyum. Olad, olad. Allah hamısının məkanı cənnət eləsin. Şəhid bağlarımızın da cənnətdəki bayramları mübarək olsun. Mən bir şəhid anası olaraq olan hər birinin bayramını təbrik edirəm. Düzdür, bizdən ötürü ən ağır acıdır evlat dağı. Allah heç bir anaya indən belə evlat dağı verib, heç bir ananın gözü yaşlı qoymasın. Allahın bu xalqın üstündən bu ağır günü götürsün. İndən belə bol-bol sevinçlər qismət edəsin bütün ailələrimizə. Allah köməyiniz olsun, Allah canınızı sağ eləsin. Belə. Aybəniz anamızı, Qədir əmimizi, Ağayar qardaşımızı, Elnar anamızı, Sevinc ananı, İlham qardaş, Gültəkin ana, Zahir əmi, tüm şəhid analarının hamısının bayramını təbrik edirəm. İnşallah bu gündən belə evlatlarımızın xoş gününü görək. Allah bu qara buludları bizim üstümüzdən götürsün. Bir də heç bir ailəyə belə bir acı göstərməsin. Amin. Amin Allah. İnşallah yaxşı olar. Allah köməyə olsun Qədir əmində. Onun da çox əziyyəti var bizim üstümüzdə. Allah canını sağ eləsin. Allah onun bağlarını gözünə minbütaq eləsin. Amin Allah. Amin. Allah hamısının köməyində olsun. Yaxşı olar inşallah. İnşallah. Hə, belə axşam da görək. Allah görək azalmışıq. Prost biraz su vaxta ləngiyirik. Nətər o da ki hava soyuqdur. Hava soyuqdur. Gərək soyuq quruyaq ki başqa işlərimiz davam edir. İnşallah. Allah sağ görək. Hamı yaxşı başa düşür ki su vaxt neçə vaxt aparır suların qurmağı. Suvarın qurumağından sonra da inşallah sütularımız sağ olsunlar. Allah köməklərində olsun. Əziyyət çəkirlər hamısı. İndən sonra havalar açılar, suvaq da quruyar, sütalar da gəlir öz işinə davam edir. Şəhidin də ruhu şad olsun. Bütün cəmi şəhid bağlarımızın ruhları şad olsun. Hamısının qarşısında baş əyirəm. Allah köməkləriniz olsun. Cənnət məkan olsun. Allah atasını səbir versin. Onun atasının anasını da bayramını təbrik edir.
Allah kömək olsun. Amin. Biraz yaxşı olacaq inşallah. Bəli, dəyərli dostlarımız, çəkilişimizi birazdan yavaş-yavaş yekunlaşdırıram. Allah qoysa saat 9 tamamda Samuqdan canlı yayınımız olacaq Sarı qardaşla. Hər kəsi canlı yayını izləməyə dəvət edirik. Hər kəs gəlsin canlını izləsin. Kanalımıza abunə olmayıb bizi izləyən izləyicilərimizdən də xahiş edirik ki, hamısı kanalımıza abunə olsunlar. Dəyərli dostlarımız, bax bu da bizim Gəncə şəhərindən olan evimizin çəkilişi idi. İzlədiniz, baxdınız. Allah kömək olsun, Allah səbəbkarlarımızın canı sağ eləsin. Bax bu cür gözəl evi şəhid analarına yardım fondu olaraq dikdilər. Bu evimizi də təhvil verdik və sonra səfərimiz oldu Ağcabədi. Ağcabədidə 2 dənə kanalımızın gözəlişi oldu. Bir şəhid Elmir qardaşımızın evini dikdik, şəhid Vüsal qardaşımızın evini polnu tutub remont olundu. İndi də Göyçayın Şəkər kəndində növbəti evimiz belə deyim, dikilir. Bax elə bu günləri də gücümüz çatandan bax bu dikilən evlərdən bir neçəsinin ziyarətində olduq və çəkilişlə sizlərə təqdim etdik. Allah hamınızı var eləsin, Allah köməyinizdə dursun, dəyərli, gözəl izləyicilərimiz. Allah qorusun hər birinizi.